Kürdəmirdə iri və xırda buynuzlu heyvanları oğurlayan 6 nəfər saxlanıb. Hadisə rayonun Muradxan kəndində baş verib. Kənd sakinləri Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edərək müxtəlif vaxtlarda onlara məxsus malqaranın oğurlandığını bildirib. Oğurluğu törətməkdə şübhəli bilinən rayon sakinləri Elvin Abbasov, Fariz Abbasov, Mehman Qəniyev, Ülvi Qəniyev, Asim Kərimov və Ayaz Qəribov saxlanıb. Məlum olub ki, onlar 8 iri və xırda buynuzlu heyvan oğurlayıb.